Torpaqlarımızın azadlığı uğrunda gedən mübarizədə qəhrəmanlıq göstərərək şəhadətə yüksələn igidlərdən 10 nəfəri Qubanın Əlibəy qışlaq kəndinin sakinləridir. Onlardan 7 nəfəri 1-ci Qarabağ, 3 nəfər isə 44 günlük vətən müharibəsi zamanı şəhid olub. Bu qəhrəmanların xatirəsi yerli sakinlər tərəfindən əbədləşdirilib. Belə ki, sakinlərin təşəbbüsü ilə kəndin mərkəzində 20 sot ərazidə park və abidə kompleksi inşa edilib. Abidə kompleksində 10 nəfər şəhidin büstü qoyulub. Bundan başqa parkda Ulu Öndər Heydər Əliyev, ölkə başçısı İlham Əliyev və Türkiyə Cumhuriyyətinin prezidenti Rəcəb Tayyib Ərdoğanın, eləcə də milli qəhrəmanlar Polad Həşimov, Mübariz İbrahimov və Vətən müharibəsində Qubadan şəhid olan igidlərin şəkillərinin əks olunduğu lövhələr quraşdırılıb. Həmçinin parkın ərazisi abadlaşdırılıb, bulaq tikilib və dekorativ ağaclar əkilib. 20 sot sahə hasarlandı alındı və orada dekorativ güllər əkildi, ağaclar əkildi, hasarlar çəkildi, çəkilər çəkildi, şeybel töküldü. İndi orada asfaltlaşdırma nəzərdə tutulur, hava şəraiti ilə qədər bir təxirə salınıb və burada abidə kompleksi yaradıldı. Abidə kompleksində 10 şahidin demək ki, şəkilləri qoyuldu və onun ətrafı demək abadlaşdırıldı. Onların biz onların ruhlarını yaşatmaq üçün təşəbbüs yaratdıq ki, onların haqqlarını heç olmasa cüzvi də olsa biz onların haqqını ödəyə bilək. Yəni bununla biz sakitləşək heç olmasa. Çünki elə bildik ki, bizim çeynimizdə onların yükü var. İstər-istəməz. Az da olsa biz onların haqqlarını ödəmək üçün belə bir təşəbbüsü ələ aldıq. Biz indi onlarla istər-istəməz hər dəfə burada baxanda biz onlarla fəxr edirik. Görürük ki, nə qədər onlar vətən uğrunda öz canlarından, qanlarından keçərək torpaqlarımızı azadlıq uğrunda mübarizə aparmışlar. Sakinlərin təşəbbüsünü yüksək qiymətləndirən şəhid valideynləri bu nümunəvi addımın onları çox qürurlandırdığını bildirirlər. Onlar hesab edirlər ki, bu canını vətənə fəda edən qəhrəmanlara xalqın böyük dəyəridir. Cəmaatın təşəbbüsü gözəl bir təşəbbüs oldu biz şəhid ailələri üçün. Böyük bir, bir təsəlli oldu. Böyük bir təsəlli oldu. Biz şəhid ailə, şəxsən mənim üçün, mənim ailəm üçün. Böyük bir təsəlli oldu cəmaatın belə bir iş yaratması. Mən də qürurlanıram. Hələ böyük bir təsəllidir. Yenə deyirəm, səhər, günorta, axşam bizim yolumuzdur. Kəndimizin ortasıdır. Baxıb, düzdür, baxıb, qəhərlənirik, kədərlənirik şəhidlərimizə. Ancaq belə şeyləri görüb, biraz təsəlli tapırıq. Xatirə kompleksində bütün zəhməti olanlara təşəkkür edirəm. Bu kəndin mərkəzində boş bir sahə idi və birinci, ikinci Qarabağ müharibəsində gənclərimiz torpaqlarımızı azad etdikdən sonra kənd cavanları məsləhətləşdilər və dedilər ki, təşəbbüs qaldılar ki, burada bir bunların xatirəsini əbədiləşdirmək üçün park salaq və bu park bütün bu şəhid ailələrinə bir təsəlli kimi və kənd gənclərinin ziyarətgah bir yeri olsun. Yenicə istifadəyə verilən park və abidə kompleksi sakinlər tərəfindən ziyarət olunub, şəhidlərin büstü önünə güllər düzülüb və xatirələri anılıb.